Dünyada və Azərbaycanda baş verənlərdən xəbərdar olacaqsınız. Axşamınız xeyir olsun. İTV Xəbər efirdədir. Xəbər bələdçiniz mənəm Şailə Həsənli. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev Xızı Abşeron Küləy Elektrik Stansiyasının təməl qoyma mərasimində iştirak elədi. Korrupsiyonerlərə qarşı addımlarımız çox sərt olacaq. Prezident İlham Əliyevdən məmurlara xəbərdarlıq. Türkiyədə Hürjet təyyarələrinin kütləvi istehsalına başlanılacaq. Təfərrüatlar İTV Xəbərdə. İrəvanda hökumət binası qarşısında etiraz aksiyası. Ermənistan hökuməti bu dəfə nədə ittiham olundu. Bakıda saxta əlillik dərəcəsi verən həkimlərə cinayət işi açıldı. Omikron ştamına yoluxan şəxslərin vəziyyəti stabildir. Səhiyyə Nazirliyindən açıqlama. Nisə təfərrüatı ilə. Xarici investorlar yaxşı bilirlər ki, bizim sözümüz imzamız qədər dəyərlidir. Azərbaycana 10 milyardlarla dollar həcmində xarici sərmayə qoyulub. Bu sərmayə qoyuluşu davam edir. Bunu Prezident İlham Əliyev Azərbaycanı inşa ediləcək Xızı Abşeron Külək Elektrik Stansiyasının Gülüstan Sarayında keçirilən təməl qoyma mərasimində çıxış edərkən deyib. Dövlət başçısı Cəbrayıl rayonunda hazırda Böyük Günəş Elektrik Stansiyasının tikintisi ilə bağlı danışıqların aparıldığını da bildirib. Öz həlli tapacaq. Və təbii ki, ətraf mühitdə mənfi təsirin azaldılması. Mən şadam ki, bərpa olunan enerji növlərinin istehsalı bizim gündəliyimizdə duran enerji sahəsində ən başlıca vəzifələrdən biridir. Və onu da bildirməliyəm ki, hal-hazırda işğaldan azad edilmiş ərazilərdən Cəbrayıl rayonunda Böyük Günəş Elektrik Stansiyasının İkincisi ilə bağlı danışıqlar, müzakirələr aparılır. Bu stansiyanın enerji istehsalı potensialı da 240 megavata bərabər olacaq. Və bütövlükdə deyə bilərəm ki, aparılmış dəqiq təhlil nəticəsində bəlli oldu ki, azad edilmiş ərazilərdə 10 min megavata yaxın bərpa olunan külək və günəş elektrik enerjisinin istehsalı mümkündür. Və əlbəttə ki, biz çox istərdik ki, bizim dost ölkələrin investorları, şirkətlər bu imkanları da araşdırsınlar və bizimlə bərabər bu böyük layihələrə start versinlər. Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı Krallığının energetika naziri Şəhzadə Əbdüləziz bin Salman Əl-Saudun başçılıq elədiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı deyib ki, işğal illərində Səudiyyə Ərəbistanının Azərbaycana göstərdiyi davamlı dəstəyi yüksək qiymətləndirir. Torpaqlarımızın işğaldan azad olunması indi ölkə üçün yeni imkan, regionda nəhəng geosiyasi dəyişiklikdir. Bizim 2-ci Qarabağ müharibəsindəki qələbəmiz regional əməkdaşlıq, o cümlədən elektrik enerji istehsalı, xüsusilə bərpa olunan enerji sahəsində əməkdaşlıq üçün yeni imkanlar açır. Ən yüksək vəzifəli məmurlar bugün istintaq qarşısında, məhkəmə qarşısında cavab verməli olublar və haqlı cəzalarını alıblar. Heç kim bu məsuliyyətdən boyun qaçıra bilməz. Heç kim qanundan üstün deyil. Qanun qarşısında hamı bərabərdir. Heç kimin əvvəlki xidmətləri nəzərə alınmayacaq. Bunu Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibəsində deyib. Kadr islahatlarının nəticələrindən danışan dövlət başçısı korrupsiya və rüşvətxorluğa qarşı mübarizənin bundan sonra da davam edəcəyini bildirib. Mən daim bunu deyirəm. Vətəndaşlara müraciət edirəm. Biganə qalmayın və nəzarət edin. İctimai nəzarət bir çox məmurları, yəni bu cinayət xarakterli işlərdən çəkindirəcək. Ona görə ictimai nəzarətin hansısa institusional formatı da gərək işlənilsin. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə. Və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir və deyə bilərəm ki, bir çox hallarda
mediada olan məlumatlar təsdiqlənir. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır, amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Prezident İlham Əliyev Azərbaycanda kadr islahatlarından danışarkən bildirib ki, aparılan kadr islahatlarının korrupsiyaya qarşı mübarizədə böyük rol olacaq. Nəticə də onu göstərir. Ən yüksək vəzifəli məmurlar bugün istintaq qarşısında, məhkəmə qarşısında cavab verməli olublar və haqlı cəzalarını alıblar. Və bir də demək istəyirəm ki, heç kim bu məsuliyyətdən boyun qaçıra bilməz. Heç kim qanundan üstün deyil, qanun qarşısında hamı bərabərdir. Heç kimin əvvəlki xidmətləri nəzərə alınmayacaq, xüsusilə bu əri yola gedən insanların da xidmətləri daha çox ayı xidmətinə bənziyir. Ona görə bunu hesab edirəm ki, hər kəs artıq görüb və bilib. Ona görə bizim addımlarımız çox sərt olacaq, cəzalarımız da çox sərt olacaq. Prezident eyni zamanda Azərbaycanda əhalinin rifah halının daha da yaxşılaşdırılması istiqamətində görülən tədbirlərin ölkənin maddi imkanları artdıqca əsas prioritet məsələlərdən olacağını da diqqətə çatdırıb. İTV xəbərə baxırsınız. Azərbaycan ərazilərini işğaldan azad etməklə Qafqazda yeni dönəmə girdik. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Avropa İttifaqı ölkələrinin səfirləri ilə iclasda bildirib. Türkiyə Prezidenti Ermənistanın bölgədəki sülh fürsətini dəyərləndirməsinin vacibliyinə də toxunub. Güc mücadiləsi Türkiyənin fədakarcə yürütdüyü Azərbaycanın topraqlarını işğaldan azad etməsi ilə Qafqasiyada yeni bir dönəmə girildi. Bu gelişmenin ardından Ermenistan'la normalleşme sürecini başlattık. Atılan adımların beklenen sonuçları vermesi için Ermenistan'ın bölgedeki barış fırsatını iyi değerlendirip Azerbaycan'la olumlu bir ilişki kurması önem taşıyor. Türkiye'de Hürjet təyyarələrinin kütləvi istehsalına başlanılacaq. Təyyarənin ilk uçuşu 2023-cü ilə planlaşdırılıb. Müvafiq qərar Ankara'da Prezident Rəcəb Tayyip Erdoğanın sədirliyi ilə keçirilən ölkənin Müdafiə Sənayesi İcraiyyə Komitəsinin iclasında qəbul edilib. İclasda ölkənin hava, quru və dəniz qüvvələri ilə bağlı bir sıra layihələr barədə razılıq əldə olunub. Bu layihələr sursat və raket silahlarının istehsalını modernləşdirmə, logistika, kiber təhlükəsizlik və süni intellekti və digər sahələri əhatə edir. Türkiyədə tam müstəqil müdafiə sənayesinin yaradılması əsas hədəf olaraq götürülüb. Hakimiyyətin yürütdüyü siyasətdən narazı vətəndaşlar Ermənistan hökumətinin binası qarşısında etiraz aksiyası keçiriblər. Aksiyaçılar əsgərlərin ölümünə və Ermənistan hökumətinin Azərbaycanla dövlət sərhədində törətdiyi təxribatlara son qoymasını tələb ediblər. Xatırladaq ki, iki gün öncə Ermənistan Azərbaycanın sərhədində təxribat törədib, nəticədə 3 erməni əsgəri ölüb, 6 nəfər xəsarət alıb. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı sülh məramlılarının Qazaxıstandan çıxması yanvarın 19-unda yekunlaşacaq. Bunu Rusiyanın Müdafiə Naziri Sergey Şoygu Prezident Vladimir Putinə məruz edərkən deyib. O, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı sülh məramlılarının Qazaxıstandan xüsusi əhəmiyyətli 14 obyektin mühafizəsini həyata keçirdiyini bildirib. Şoygu yanvarın 19-una dək bütün işləri yekunlaşdırmağı planlaşdırdıqlarını deyib. Son 24 saat ərzində dünyada təxminən 3 milyon 400 min insan koronavirusa yoluxub. Bu, pandemiya dövründən indiyə qədər ən yüksək göstəricidir. Məlumatı Ümumdünya Səhiyyə Təşkilatı verib. Bundan əvvəlki antirekord yanvarın 6-sında qeyd alınıb. Xatırladaq ki, həmin vaxt gün ərzində 2 milyondan çox infeksiyaya yoluxma qeyd alınmışdı. Məlum olduğu kimi, ölkə xaricindən gələn şəxslərdən götürülmüş nümunələrdən 12-sində omikron variantı aşkarlanıb. Hazırda həmin şəxslərin vəziyyəti stabildir, evdə müşahidə altındadılar. Epidemioloji vəziyyətin nəzarətdə saxlanılması üçün virusun genetik variantlarına dair mütəmmadi analizlər də aparılır. Bununla bağlı Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi əhaliyə müraciət ediblər. Həmin şəxslərin vəziyyəti stabildir, evdə müşahidə altındadılar. Sözü gedən ştama yoluxmuş 12 nəfərin
8-dən götürülmüş təkrar test nümunələri artıq mənfi nəticələnib. Epidemioloji vəziyyətin nəzarətdə saxlanılması üçün virusun genetik variantlarına dair mütəmadi analizlər aparılır və bir daha xatırlatmaq istəyirəm ki, məhz əhalinin vaksinasiyada aktiv iştirakı nəticəsində Azərbaycanda epidemioloji vəziyyətin sabit qalmasına nail olunub. Fevral ayının 15-dən etibarən vətəndaşlar iri ticarət mərkəzlərinə, idman zallarına, digər qapalı məkanlara, bir sözlə, COVID-19-a qarşı vaksin sertifikatı tələb olunan bütün yerlərə yalnız gücləndirici dozanı vurduqdan sonra daxil ola biləcəklər. Eyni zamanda vurğulamaq lazımdır ki, ikinci dozadan 6 ay keçdikdən sonra mövcud olan sertifikat artıq qüvvəsini itirir. Bu məqamları nəzərə alaraq, poliklinikalara çoxlu sayda insan üst tutub. Mən vaksin vurdurmaq üçün əvvəlcədən mənə rahat olan vaxtda növbə götürmüşdüm. Düzdür, növbə var. Amma vurdura bildim. Həm lazım olduğundan, həm də özüm istədiyimdən. Müsahibim kimi yüzlərlə insan COVID-19-a qarşı booster dozanı vurdurmağa can atır. Müşahidələrimiz onu deməyə əsas verir ki, insanlar sağlamlıqlarının qeydinə qalmaqla bərabər, həm də məhdudiyyətlər tətbiq olunacağından booster dozanı vurdurmaq qərarına gəlib. Hal-hazırda poliklinikaya 120-150 nəfər hər gün müraciət ilgən olur booster doza üçün. Mən yenə üzmə əhaliyyət tutub deyirəm ki, booster dozanı qaçırtmasınlar. Çünki bunlar mütləq vaxtında gəlib vurdurmalıdırlar ki, sonra əgər vurdurmasalar, onu əvvəl vurduqları iki doza hamısı heç olub gedəcəkdir. Booster dozanı vurdurmaq şansından yararlanmaq istəyən hər bir şəxs öncə randevu.its.gov.az saytına daxil olub, müvafiq xanaları doldurmaqla, ona uyğun olan saatı və məkanı seçməklə vaksinasiya növbəsini götürə bilər. COVID-19 infeksiyasından qorunmaq üçün booster, yəni üçüncü gücləndirici doza vurdurmaq vacibdir. Elə mən də bu yaranan fürsətdən istifadə edib üçüncü doza vurdurmağa gəldim. Belə, növbəti üst tutacağımız tibb müəssisəsi 19 saylı şəhər poliklinikası oldu. Burada da həmçinin vaksin vurdurmağa gələnlərə rast gəldik. Üçüncü doza vaksin vurdurmağa gəlmişəm. Yəni, bu ailəmi qorunmaq üçün, yəni, xəstəliklərdən qorunmaq üçün də. Artıq ikinci doza vaksini alan şəxslər üçüncü doza və dördüncü dozaya da gəlişləri qeyd olunur. Daha çox əhali arasında Pfizer vaksininə üstünlük verilir. Bu da yəqin ki, bəzi sakinlərin, bəzi əhalinin xaricə üz tutmaları ilə bağlıdır. Gün ərzində demək olar ki, 220-yədək vətəndaş vaksinlə bağlı müraciət edir. Qeyd edək ki, ötən gün Prezident İlham Əliyev də yerli telekanallara müsahibəsində üçüncü doza vaksin vurdurduğunu deyib. Bildirib ki, hər birimiz vaksin almalıyıq və vaxtaşırı anticisimlərin sayını da yoxlamalıyıq. Xüsusilə yaşlı insanlar özlərini qorumalıdırlar. Rəqsənə Nəzirova, İlham Abbasov, İTV Xəbər. Bildiyiniz kimi, məktəblərdə şagirdlərin psixoloji vəziyyətinə nəzarət eləmək üçün psixoloqlar fəaliyyət göstərir. Təəssüflər olsun ki, son zamanlar bəzi məktəblərdə şagirdlərə təhsilin yerinə fiziki təzyiqin tədris olunduğuna şahid oluruq. Buradan isə bir nəticəyə gəlmək olar ki, məktəbdə çalışan psixoloqlara təkcə şagirdlərin yox, elə həm də bəzi müəllimlərin də ehtiyacı var. Əməkdaşımız Ülviyə Kəmran ipə sapa yatmayan şagirdlərlə cəzanı yalnız kötəkdə görən müəllimlərin necə ortaq dil tapa biləcəyini araşdırıb. Məktəb direktorunun şagirdlərə əl qaldırması ilə bağlı müzakirələr səngiməmiş, bugün də müəllimin divara rəsim çəkdiyi üçün məktəbliyə qarşı fiziki şiddət göstərməsi iddiası ortaya çıxdı. Son zamanlar bu kimi xəbərləri tez-tez eşidər, görər olmuşuq. Tədris edənin əsas məqsədi şagirdləri öyrətmək, inkişaf etdirmək və tərbiyə etməkdir. Amma görünən budur ki, bəzən müəllimlər təlim-tərbiyə metodunu düzgün seçmirlər. Hərçənd ki, təlim-tərbiyə və tədris prosesinin uğurlu nəticəsi üçün müəllimlərin bilik və bacarıqları ilə yanaşır. Onların psixoloji durumları da əsas şərtlərdən biridir. Yaxşı olar da ki, ümumiyyətlə, müəllimlərlə həm də məktəb psixoloqları da işləsin və ya hər bir müəllim özü də psixoloqa müraciət etməyi unutmamalıdır ki, bu uşaqların inkişaf dövründə və ya yaş dövrü krizislərini necə keçməlidir, nələr etməlidir, bunları informasiyanı ala bilsinlər. Amma müəllim, valideyn və psixoloq kontaktı qopub deyə,
yoxdur deyə demək olar ki, artıq hər kəs öz bildiyi keçmişdən qalma bir metodikalarla uşaqları tərbiyələndirməyə ya da disiplinə salmaq istəyir. Belə olan halda isə şagirdlər həm dərsə həvəssiz yanaşır, həm də sinif yoldaşları və müəllimlərinə qarşı aqressiya nümayiş etdirir. Üstəlik, düzgün seçilməyən tərbiyə metodu uşaqlarda şiddətə meyilliliyi də qaçılmaz edir. Xarici ölkə təcrübəsinə nəzər salsaq görərik ki, şagirdlərə qarşı cəza tədbirlərini əsasən mükafatlandırma metodu əvəz edir. Yəni ki, bunlar artıq zenəslidir. Zenəsinə uyğun da cəzalar ola bilər. Əlavə tapşırıq vermə yolu ilə ola bilər, tənəffüsə buraxmama yolu ilə ola bilər, yığdıqları balın müəyyən bir hissəsi silinməsi ilə ola bilər və s. Eyni zamanda mükafatlandırma, bəzən cəza verməyib, amma nümunəvi olan dərsdə özünü yaxşı aparanlara müəllim müəyyən mükafat verirsə, nə bilim kitab hədiyyə edirsə və bu şəkildə də ola bilər. Son illər ölkəmizdə də tədris edənlərin daha peşəkar seçilməsi üçün bir sıra addımlar atılır. Belə ki, artıq müəllimlərin işə qəbulunda müsahibə zamanı onların psixoloji hazırlığı da yoxlanılır. Müsahibə proqramı 3 hissədən ibarətdir də. Peşəkar kompetensiyalar, psixoloji hazırlıq və dünya görüşü. Bunun birinə görə kəsilmir müəllim. Müəllimlərin bu proseslərə nə dərəcədə hazır olması, böhran vəziyyətlərdə müəllimlərin davranışı, şagirdlərlə ünsiyyəti, məhz bu zərurətdən çıxış edərək müəllimlərin psixoloji hazırlığının da müəyyən edilməsi istiqamətində işlər aparılıb. Bundan başqa yeni işə qəbul olan müəllimlər üçün adaptasiya proqramı da tətbiq edilir. Ötən dərs ilində isə 4500 tədris edən şəxsə sosial-emosional bacarıqların inkişafı ilə bağlı təlimlər keçilib. Ülviyyə Kamran, Sərxan Daşdəmirov, ITV Xəbər. Bakıda saxta əlillik dərəcəsi verən həkimlərə cinayət işi açılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, 2021-ci il ərzində müxtəlif tibb müəssisələrinin həkim məsləhət komissiyalarının üzvləri tərəfindən ayrı-ayrı şəxslərə müvafiq əlillik dərəcələrinin verilməsi məqsədi ilə təyin edilən diaqnozların saxtalaşdırılması faktları əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində ibtidai istintaq yekunlaşıb. Aparılmış istintaqla icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin təbib publik hüquqi şəxsin 15 saylı şəhər poliklinikasının həkim məsləhət komissiyasının üzvləri Mehbarə Məmmədova və Könül Sultanova cinayət məcəlləsinin vəzifə səlahiyyətlərindən sui istifadə və vəzifə saxtakarlığı maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilib, cinayət işləri aidiyyatlı üzrə məhkəməyə göndərilib. Bugün Yasamal rayon məhkəməsində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin barəsində olan cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Hakim Hüseyin Səfərovun sədrliyi ilə baş tutan prosesdə Dövlət Sərhəd Xidmətinin polkovnik leytinantı Emil Cəfərovun Əli Əliyev barəsində xüsusi ittiham qaydasında şikayəti ilə bağlı hökm oxunub. Hökmə əsasən Əli Əliyev barəsində 5 ay həbs cəzası verilib. Dövlət Sərhəd Xidmətinin kapitanı Ramin Ədilovun xüsusi ittiham qaydasında Əli Əliyev barəsində şikayətinə hakim Rauf Daşdəmirovun sədrliyi ilə bir müddət sonra baxılacaq. Qeyd edək ki, 2021-ci il noyabrın 30-unda qəzaya uğrayan Dövlət Sərhəd Xidmətinə məxsus Mi-17 tipli helikopterdə sağ qalan polkovnik leytinant Emil Cəfərov və kapitan Ramin Ədilov Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevə qarşı Cinayət Məcəlləsinin 147.1-ci maddəsinə uyğun olaraq xüsusi ittiham qaydasında şikayət veriblər. İddiaçıların şikayətlərinə bildirilib ki, Əli Əliyev məlum helikopter qəzasından sağ çıxmağın mümkünsüzlüyünü deyib. Çıxışdan sonra qəza nəticəsində sağ qalan hərbçilər Əli Əliyevi məhkəməyə veriblər. Onların şikayətləri ayrı-ayrı icraatda araşdırılır. Və sonda, bugün 44 günlük vətən müharibəsində qazanılan zəfərə həsr edilən Bizim Böyük Qələbəmiz adlı kitabın təqdimatı keçirilib. Əsər azyaşlı auditoriyaya hesablanıb. Kitabda vətən müharibəsi iştirakçılarının şücaətindən, imza atdığı misilsiz qələbədən bəhs olunur. Bilirik ki, çox mürəkkəb bir dövrdə yaşayırıq. Bir tərəfdən, indi isə çıxış edəmək üçün... Kitabın özəlliyi ondan ibarətdir ki, bu kitab uşaq auditoriyası üçün nəzərdə tutulub. Burada bizim böyük qələbəmiz haqqında, əskər və zabitlərimizin şücaəti haqqında, cənab prezidentin həyata keçirdiyi siyasət haqqında uşaqların anlaya biləcəyi tərzdə sadə formada məlumatlar verilir. Bu hadisələrin tarixini öyrənmək vacib məsələdir.
Biz dostlarımızla kitabla tanış olduq. Kitabdakı şəkillər, mətnlər, şeylər çox xoşuma gəldi. Uşaqların öz tarixini bilməsi, vətən sevməsi üçün belə kitabların olması çox vacibdir. Belə hörmətli tamaşaçılar, bugünlük mənim sizə çatdıracaqlarım bunlardan ibarət idi. Qismət olsa, sabah eyni vaxtda, eyni məkanda yenidən görüşəcəyik.